Bugün səhər saatlarında Bakının Binəqədi rayonu ərazisində dəhşətli avtomobil qəzası baş verib. Qafqaz İnfo əldə etdiyi son məlumata görə Bakı-Sumqayıt yolunun Biləcərdən keçən hissəsində Toyota Prius markalı avtomobil təsərrüfat idarəsinə məxsus olan və yol kənarında yaşıllıq zolağını suvaran ağır tonnajlı yük maşınına çırpılıb. Hadisədən sonra Prius'un sürücüsü və sürücünün yanında olan digər sərnişinlər aldıqları xəsarətlərdən elə hadisə yerində həyatlarını itiriblər. Polis hadisə yerinə gəlib, ilkin araşdırma işlərinə başlanılıb.